Təsbihat-ı ərbə işitmişsiniz. Zikirdir də. Subhanallah, elhamdülillah, və la ilahə illallah, və Allahu ekber. Bu zikir çox eləyin. Həzrəti İbrahim Kəbəni tikib qutarandan sonra Kəbənin ətrafındakı dövr eləyirdi, bu zikri deyirdi. Həzrəti Adəm o Kəbənin ətrafında dövr eləyəndə bu zikri deyirdi. Bu zikir yaxşı zikirdir. Ya bunların sözünü ayrı-ayrılıqda deyin. Subhanallah, elhamdülillah, Allah, Allah, Allahu ekber, la ilahə illallah. Ya ayrılıqda deyin, ya bir yerdə eyb yoxdur. Bu zikri insan həyatına tətbiq eləsən, gözəldir. Evdən çıxanda bu zikri deyəsiniz. Subhanallah deyəsiniz. Ümumiyyətlə, Allahı xatırlamaq. Hədisdə var, üç şey var ki, aləmdə onun tayı bərabəri yoxdur. Hər şeyin tayı bərabəri var. Üçü çıx, tayı bərabəri yoxdur. Dedilər, hansıdır? Birinci buyurdu, Allah. Onun tayı bərabəri yoxdur. Leysə kəmisin heç şey. Onun tayı bərabəri aləmdə yoxdur. İkinci buyuruldu, La ilahə illallah kəlməsi. Bunun aləmdə tayı bərabəri yoxdur. Üç buyuruldu, insan ki, Allahın xofundan ağlayır, gözündən ki, bir damla düşür, o damlanın yeryüzündə tayı bərabəri yoxdur. Tayı bərabəri yoxdur. İnsan bu zikir eləyir. Allah xatırlayın, çıxın evdən. Çünki insan bilmir, evdən çıxanda 100 dənə günahla üzləşəcək. O günahlardan üzü ağ çıxmaq çətindir. Allah Ayətullah Mərəşi Nəcəfiyə rəhmət eləsin. Adəti idi bu şəxsin ki, evdən çıxanda, evə qayıdanda həmişə qul əuzu bir rəbbin nas, nası fələqi deyərdi. Qayıdanda da deyərdi. Bir dəfə dedilər ağaya ki, sən bu zikri ki həmişə edirsən, niyə edirsən? Dedim, mən ki, evdən çıxıram, nigaranam. Görürsən, evə çıxdığım imanla qayıdacam, yoxsa yox? Bilmirəm ki. Çoxları evdən çıxanda imanla, təqva ilə çıxır. Süb namazını qılıb, namaz qılıb, zikr eləyib, salavat deyib çıxır. Amma qayıdanda min günahla qayıdır. Ona görə bu zikri dinən çıxına. İndi bu zikirdir, surədir, amma tapışırılan məsələlərdən biri də budur ki, bu zikir özü qaldıracaq insanın əməl tərəzisini, yüksəldəcək. Bir nəfər var idi, Mahmud Qəznəvi, bu Hindistanı fəth eləyənlərdəndir. Hindistanı fəth eləyib. Bunun bir dənə qulu var idi, adı Əyyaz idi. Əyyaz. Bu qulu çox istəyirdi. Oğlu da çox istəyirdi. Deyib, bunlar ikisi bir dəfə çıxıblar yola, çıxandına deyib, gördülər, bir nəfər kişi oturub həyat yoldaşı ilə bir dənə kənarda vəziyyətlərinə baxdı, gördülər, elə küncdə bıcaqda oturublar, şərab içirlər, yemək yiyirlər. Elə bil ki, elə belə də olmalıdır, dünya belə olmalıdır, axıra qədər. Yi, iç, yat, öl, qutardı, getdi. Oturub iki nəfər, ailədə ağıl yoxdur. İkisi birində oturub şərab içirlər, bu da baxdı onlara güldü. Baxdı, güldü, deyir, bu Əyyaz da vaxtına deyir, niyə gülürsən? Deyir, bunların vəziyyətindən baxıb gülürəm. Bədbəxt deyir bunlar. Deyir, düzdüysən bunlar bədbəxtdir. Hələ bunlara gülmək dəyər. Amma sən elə bilmə, ya sənə də gülən yoxdur. Deyir, mənə niyə gülürlər? İnsan bəzi vaxtlar bilmir axı. İnsan elə bilir ki, özü pakdır, ondan qıraq hamı napakdır. Bu təmizdir. Safdır bu. O dörd nəfər ki, deyən namaz qılırdı. Dördündən biri qayıtdı namazda, qıla-qıla, artıq kəlimə danışdı. Namazda artıq kəlimə danışdı, namaz nə olur? Batıldı. Bu artıq kəlimə danışdı, namazı oldu batıl, ikincini də ürəyi partlayıb, söz demək istəyir. Dörd nəfər ki, düzülüb, ikinci qayıtdı birincinə ki, sən artıq kəlimə danışdın, namazın pozuldu ya. Bu da danışır da. Üç qayıtdı ikincinə ki, sən də danışdın, sənki də batıl oldu da. Dörd də baxdı bunlara, dedi, şükür Allaha ki, mən danışmadım. Hələ hamısın ki, batıl oldu. Bu onun səhvini görür, o bunun səhvini görür, heç biri heç öz səhvini görmür. Heç biri özünü görmür. Qəribə həyatdır bu həyat. Hələ başqasını görür. Dedi, sənə də gülənlər var, dedi, mənə niyə gülürlər? Dedi, sənə də gülən bilirsən kimdir, dedi, kimdir? Dedi, sənin bu qədər şahsında daim. Yəni, pul, mülk var, dövlət, hər şeyin var. Sarayın var, milyardın var, hər şeyin var.
Dedi, sənə də bilirsən kim gülür? Dedi, kim gülür? Dedi, o şəxs ki, qışın soyuğu, gecə yarısı isti yerindən qalxır, buzu yarır, yarandan sonra su eləyir, o soyuq su ilə dəstəmaz alır, dəstəmazı alıb qutarandan sonra ki, əllərin ki qaldırıb Allahu Əkbər demək istəyir, üzün çevirir, sənin sarayına baxır, gülür. Deyir, buna bax, bu da deyir, mən yaşayıram. Bunun xəbəri yoxdur, yaşamır. Yaşayan bizik. O da sənə baxıb elə gülür. Sonra deyir, Allahu Əkbər. Onun o Allahu Əkbəri sənin bütün dünyandan üstündəyir. Çünki o Allahu Əkbərdə elə ləzzət var ki, başqa dünyada bu ləzzəti duya bilmərsin. Deyir, sənə də gülənlər var. Bu tutdu söz bunu, çıxdı getdi. Bəzi insanlar belədir. Bəli, insan o təsbihat ərbəni desə, o təsbihat ərbə onun əlindən tutacaq.